Asıllıq kronik bir xəstəlikdir. Asıllıq günümüzdə gedərək artmaqdadır. Hal-hazırda Azərbaycanda bu yöndə narkotik maddə istifadəsi olsun, qumar asıllığı olsun, ciddi miqdarda artış var. Asıllığın kroniki olması nə deməkdir? Əslində, asılı olan insanlar narkotik maddə veya qumar oynama davranışından uzaq qala bilərlər. Ancaq bu insanlar bu davranışdan uzaq qaldıqca sağlam olurlar. Təkrar eyni davranışları və təkrar eyni narkotik maddəni istifadə etdikləri zaman yenidən xəstəlikləri aktiv olur. Burada aileler ne etmelidir? Aileler narkotik maddeyle alakalı mevzuda çok tedirgin ve aynı zamanda çaresiz kalırlar. Bu çaresizlikleri aynı zamanda da hastaya nece davranacaklarını bilmediklerinden olur. Asıl olan hastaların mütlak şekilde müalicesi şarttır. Çünkü mütexessis tarafından müalice edilmelidir. Aileler çok vaxt bu yönde özleri müalice etmeye çalışırlar veya töhmet veya şiddet növlerinden bu vasiteden uzaklaştırmaya çalışırlar. Ancak ailelerin unutmaması gereken şey asıllığın bir kroniki beyin hastalığı olduğudur. Necə ki, diğer təzik, şeker hastalığında insanlar həkimə müraciət edirsə, asıllı olan insanlar da bu yöndə mütəxəssisə müraciət etməlidir. Asıllığın həm ambulator, həm də stasionar yöndə müalicəsi vardır. Ambulator şəraitdə təbii ki, xəstələr yazılan müalicəni və verilən tapşırığı yerinə yetirərsə, ambulator vəziyyətdə bu asıllıq müddətində düzəlmə olur. Ancaq bunu edəməyən xəstələr, narkotik maddə istifadəsi intensivdirsə, gedərək artan miqdarlarda narkotik maddə istifadə edirsə və uzun müddətli narkotik maddə istifadəsi varsa, narkotik maddə istifadəsinə bağlı fiziki və ya psixolojik problemler yaranıbsa, bu psixolojik problemler içerisinde paranoya ola bilər, depresiya ola bilər və digər psikiatrik pozuntular ola bilər və eyni zamanda ambulator şəraitdə müalicəsini davam etdirə bilməyən xəstələr mütləq bir şəkildə stasionar vəziyyətdə müalicə almalıdır. Asıllıq xəstəliyində müalicədə eyni zamanda dərman preparatları və psixoterapi mütləqdir və xəstənin o mühitdən uzaqlaşması mütləqdir.